münafiqlik və Quran. Quranda sahabələr və münafiqlik. Ümumiyyətlə münafiq Quran-ı Kərimlərdə tanınır. Peyğəmbərin ətrafında olanlara Quran-ı Kərimin münasibətini təbliğ. Kərbəlayının da dünya mühafizə əhli Quranla nəsr olması üçün salavat edilir. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Xatırınızda olsa biz keçən söhbətimizdə Fəth surəsinin 29-cu və sonuncu ayəsi barəsində danışdıq. Bu ayənin tərcüməsi belədir, əvvəl cümləsinin. Allahın Rəsulü, sonuncu Peyğəmbər Allahın Rəsuludur. Və onunla birlikdə olanlar kafirlərlə düşmən, möminlərlə dostdular. Möminlərə nisbət rəhimli, kafirlərə nisbət qəzəbli və şiddətlidirlər. Bu ayənin bu cümləsini bəziləri sahabələrə bəraət qazandırmaq üçün istinad edirlər və deyirlər, Allah Teala buyurur, Peyğəmbər ətrafında olanlar möminlərə nisbət rəhimli və kafirlərə nisbət qəzəbli və şiddətlidirlər. Necə ola bilər bir nəfər Peyğəmbərin kənarında möminlərə münasibəti rəhimlidir, normaldır, mehriban davranır, o Peyğəmbərdən sonra onun qızına əl qaldırar. Ya məsələn, Həzrət Əli əleyhissalamının vilayətini Peyğəmbər Qədirxunda elan eləyər, onlar qəbul etməyərlər. Bu mümkün olan şey deyil. Çox bunu təbliğ eləyirlər. Çox bu ayəni öz məktəblərinin düzgün və doğru olduğunu ispat etmək üçün ayəyə istinad edirlər. Sonra bizdə bu ayənin ümumiyyətlə mənası barəsində, bu ayə nə demək istəyir? Ayənin məğzi mənası nədir? Ayənin sonu nədir? Ayənin ardı var, böyük ayədir. Biz keçən söhbətimizdə burada Peyğəmbərlə birlikdə olanlar, məhu, yəni Peyğəmbərlə olanlar barədə danışdıq. Dedi, Allah Teala deyir, Peyğəmbər və onunla olanlar möminlərə nisbət mehribandırlar, kafirlərlə düşməndirlər. Peyğəmbərlə olanlar, Allah Teala deyir, məqsəd nədir? Yəni Peyğəmbərin ətrafında olanlar, fiziki baxımdan, məkan baxımından, Peyğəmbər oturub, o da Peyğəmbərin yanındadır, Peyğəmbərlə gəzir, Peyğəmbər arxasında namaz qılır. Məqsəd budur. Yox, məqsəd mənəvi nəzərdə tutulur, mənəvi bir mənadır. Yəni, hər kəs Peyğəmbərlə iman baxımından biri olarsa, Peyğəmbərin gətirdiyi dinə iman gətirərsə, fərq etmir, o Məkkədə olmur, Mədinədə olmur, harada olursa olsun. Peyğəmbər Məkkədədir, o gedib Qəffar qəbiləsindədir, Peyğəmbər uzaqdır, ya Şamdadır, ya Küfədədir. Bir nəfər Küfədədir, Peyğəmbər Mədinədədir. Küfədə olan Peyğəmbərə iman gətirib, sadiqdir də dinində, həqiqətən də iman gətirib. Kafirlərlə düşmən, möminlərlə dostdur. İndi bu ayə onu demək istəmir. Bu ayə onu xaric edir, ona aid deyil, ona şamil olmur. Biz keçən söhbətimizdə də buna aydınlıq gətirdik. Dedik, burada zahiri məna tutulmur Peyğəmbərin ətrafında olanlar. Ayənin mənası deyil. Hərçənd bəziləri bu mənaya götürürlər ayəni. Niyə o mənaya götürə bilmərik bu ayəni? Bir neçə səbəbi var. Birinci dəlilin dedik, keçən söhbətimizdə dedik, Peyğəmbər ətrafında olan insanlar olub,
Allah Teala Kur'an'da buyurur. Onlar kafirlərlə düşməndirlər, amma onlar düşmən olmuyorlar. Onlar kafirlərlə dost olurlar. Onlar hətta təbliğ edirdilər, müminlər arasında da siz öz rabitənizi, əlaqənizi kafirlərlə qırmayın. Sizin üçün sonralar problem yarana bilər. Ya eyyühəl-ləzīnə əmənu, la təttəxizu Yahudu və Nəsara avliya. Ey müminlər! Yahudiləri və xaçpərəstləri dost tutmayın. Onlarla dost olmayın. Ba'duhum avliya'u ba'd. Onlar bir-birleriyle dostdular. Kur'an'da çok təkrar olunur bu söz. Haulâi tuhibbûnehum ve la yuhibbunekum. Ha entum haulâ tuhibbûnehum ve la yuhibbunekum. Siz onları sevirsiniz ama onlar sizi sevmirler. Ya eyyühellezîne âmenû. La tettehidû bitaneten min dunikum. Bitane yani sirdaş. Siz sirdaş özünüzden gayrisini seçmeyin. Onlar ise dost değiller. Veddu ma anittum. Onlar çok sevirler sizi çetinliğe salalım. La yalunakum khabalan. Sizin aranızda fesat törətmək, ixtilaf törətməkdən səhlankarlıq etmezler. Ne kadar güçleri var, imkanları var, ixtilaf yaradırlar siz. La ve la tezalu tattalu ala khainetin minhum. Peygamberimize deyir ve la tezalu tattalu ala khainetin minhum. Həmişə onlardan senin xainlik görərsən, xəyanət görərsən. Və la tezal tattalu ala khainet. Həmişə. Kullama avqadun naran lil harb atfaha Allah. Həmişə istəyirlər ixtilaf salarlar. Amma Allah onların ixtilaf odunu söndürər. Belə idisə, bunlar düşməndirlər. Allah Teala Kur'an'da buyurur, Vallahi a'lem bi a'daikum. Mən yaxşı tanıyıram düşməninizi. Və Maidə surəsinin 82-ci ayəsində də tanıtdırır. Bunlar düşməndirlər. Siz onları özünüzə sirdaş seçməyin. Onlarla dost olmayın. Əfsuslar olsun. Fətərəl-ləzīnə fī qulubihim məradun. Keçən dəfə bu ayəni oxumuşam. Siz qəlbi mərəzli insanları görərsiniz, yusərəunə fīhim. Onlara tərəf tələsirlər. Bu ayənin təfsirində var. Onlar gəlib möminlər arasında təbliğat aparırlar. Rabitənizi kəsməyin. Yusari'una fîhim. Yəqulun nəxşən tusibənə dairə. İnanc, etiqadları, siyasi baxışları buydu ki, siz bunlarla əlaqələrinizi kəsirsiniz. Sonra bəla gələ bilərsiniz başınıza. Onlar güclü olarlar, biz zəif, əzəllər sizi. Bu Peyğəmbərin ətrafında olanlardır. Bu necə düşməndir düşmənlərlə, kafirlərlə? Bu dostluq eləmək istəyir. Başqalarını təbliğ edin, dostluq edin. Allah Teala dostluq deyəndə Allahla, düşmənlik deyəndə kafirlərlə ayələrini təfsir edir. Allah Teala Kur'an'da buyurur Tevbe suresinde Ya eyyühellezine amenu La tettehizu Abâkum Av ihvanakum Ve ihvanakum Avliya in istahabbul kufra alel iman. Siz ey müminler atalarınızı ve kardeşlerinizi kafirdirlerse dost tutmayın. Onları sevmeyin. Hatta ata-ana da olursa olsun. İn istahabbul kufra ve men yetevellehum minkum feuleykumuz zalimun. Kim belə eləsə, hətta atası, bu da hətta deyir də, yəni hətta atız da olsa, haqqınız yoxdur onu dost seçəsiniz, onu sevəsiniz. Ona görə Allahın əmrindən çıxarsınız. Yox. Sonra tərif edir. Deyir ki, قُلْ إِنْ كَانَ آبَاؤُكُمْ وَأَبْنَاؤُكُمْ وَإِخْوَانُكُمْ وَأَزْوَاجُكُمْ وَعَشِيرَتُكُمْ وَأَمْوَالٌ اقْتَرَفْتُمُوهَا وَتِجَارَةٌ تَخْشَوْنَ كَسَادَهَا وَمَسَاكِنُ تَرْضَوْنَ أَحَبَّ إِلَيْكُمْ مِنَ اللّٰهِ وَرَسُولِهِ فَتَرَبَّصُوا. Ey Peygamber, eğer sizin atalarınız, evladlarınız, kardeşleriniz, zövcələriniz, qohumlarınız ve kəsb etdiyiniz mal dövlətiniz
ticarətiniz, məskəniniz sizin üçün Peyğəmbərdən, Allahdan və onun yolunda cihad etməkdən üstündürsə, gözləyin Allahın əmrini, Allahın əzabını gözləyin. Bax özünə, sən Peyğəmbəri çox istəyirsən, Allahı çox istəyirsən, onun yolunda cihad etməyi çox istəyirsən, ya mal dövlətidir, ya evivi, ya maşınıvı, kimi çox istəyirsən? Məna eləyir burada. Deyir, biz deyirik onları sevməyin, məqsəd bu deyirdən kafiri sevməyin. Bunlar da kafirdirlər. Lazım gələrsə, bunlar da Allah yolunda verməlisiniz. Əfsuslar olsun, bunları deyə Allah Teala. Onlar gedirdilər, dillə əlaqələri kəsməyək. Və ayət işarə elədi, dedi, bunlar namaz da qılırlar Peyğəmbər ətrafında. Biri deməsin ki, bunlar Peyğəmbərdən uzaq edirlər, Peyğəmbər ətrafında namaz qılırlar, yəni laf yaxınlar Peyğəmbərə. İqtidad edirlər. İnnəl münafiqinə yuxadi'un Allah. Və izə qamu ilə səvə huvə xadi'uhum. Və izə qamu ilə səvə qamu kusala. Namaz qılanda da halsız namaz qılırlar. Namaz qılırlar Peyğəmbər ətrafındadılar. Allahın düşməni ilə düşmən deyirlər. Düşmən deyirlər ki, heç dostdular. Bu başqa ayələrdə də Allah Teala bu Tövbə surəsində bunu düşmənçiliyi məna eləyir. Bir salavat Peyğəmbər və Ali Peyğəmbərə göndər. Allah Teala buyurur, Rabbim bi'en yakunu ma'al havalifi. Bunlar razıdılar, muhaliflərlə olarlar. Havalif yəni olar ki, evdə oturub Peyğəmbərin əmrinə itaat etmirlər. Peyğəmbər deyir, cəngə gedin, müharibəyə gedin. Və qubi ala qulubihim fəhum la yafqahun. Onların qəlbinə möhür vurulur. Burada deyir, lakinir Rasul vəllezine amanu ma'ahu cahadu bi amvalihim və anfusihim. Peyğəmbər və ona iman gətirənlər, onunla birlikdə iman gətirənlər Allah yolunda cihad edirlər. Burada məna eləyir. Cahadu bi amvalihim və anfusihim və ulaike lehumul xeyrat və ulaike humul muflihun. Xeyirlər bunlar üçündür. Və bunlardır düz yolda olan insanlar. Peyğəmbərlə birlikdədir bu adam, düşmənə tərəf hərəkət edir, düşmən meyillidir və Rabbu bi'en yakunu ma'al havalifi. Evdə oturur. Tövbə surəsinə bir baxın, çoxları cəngə getmirdi müharibəyə. Otururdu evdə. Və müxaliflərlə olurdu. Peyğəmbərlə olanlar bir müharibəyə gedirlər. Bu bir düşmənlə düşmən olmalıdır ki, görür, yapsılar olsun. Çoxları belə olmayıblar. 1/3 hissəsi sahabələrdən münafiqdir. Çünki onlar Uhud döyüşündə müsəlman qoşunun 1/3 hissəsi qayıtdı. Dəllimiz budur. Və Allah onları münafiq deyir. Qoşunun 1/3 hissəsi qayıtdı sahabələri. Hərkən bəziləridir 12 dənədir. Bu 12 dənəsi daha mahir münafiqləridir. Bunlar Peyğəmbəri qətlə yetirmək istəyirlər Əqəbədə. 2 dəfə Peyğəmbəri qətlə yetirmək istəyirlər. Əl-Məhəllada Əhl-i Sünnənin alimi özü gətirir, 5 nəfərin adını sayır. Mən adını saymıram dahi burada. Deyir, münafiq idilər bunlar. 5 nəfərin adını sayır, düz üstünlər çox təşvikə düşüblər bu adlardan. Sizlər onu bir təhər, bir qərar qazanırlar olaraq, o Qəbədə Həzrət Peyğəmbəri qətlə yetirmək istəyirdilər. Hüzeyfə ibn Yaman Peyğəmbərin ən böyük sahabələrindən, Peyğəmbər onu demişdi münafiqlərin adını. İkinci xəlifə deyir ki, mən onlardanam ya yox. Bunu baxın, Əhl-i öz kitablarında Seyyidər Zəhəbi gətirib Siyar-ı Aləmdə falan. Və bunun adı var o 5 nəfər içində. Bunun və birincisinin. Çox çalışırlar o adı çıxar. Öz kitablarda, Əl-Məhəllə də öz kitablarıdır.
Ruhamâ beynehum. İkinci sifətləri budur. Bunlar öz aralarında mehriban olublar. Peygamberin ətrafında olanlar var ha. Peygamberin ətrafında olanlar dedi zahiri mənada deyil. Mənəvi mənada. Onlar müminlərlə mehriban olublar. Görək bunlar da mehriban olublar ya yox. Mehriban oldular. Bu muharibələr neydi? Həzrət Əli ilə Cəməl döyüşü, Nəhravan, Siffin, Osmanın qətli. Bu nə mehribançılıqdır ki? Bu da mehribançılıq. Mən hələ Quran-ı Kərimdən deyirəm ayələri. Oxuyuram sizə Hücərat surəsinin əvvəl. Ya eyyuhəl-ləzīnə əmən, la tuqaddim beynə yədilləhi və rasulih. Peyğəmbərdən, Allah'dan önünə keçməyin. Ey möminlər, Allah'ın və Peyğəmbərin önünə keçməyin. Qabağa keçməyin onlardan. 2 dənə sahabə, böyük sahabələrdən ha. Çox böyük bilirlər. Bir-birinə bahis edirlər, qırırlar bir-birini. Allah ayə nazirlər qırmayın bir-birini. Burada mən də oxumuram, burada bir dənə ayəni oxuyuram, sonra da bir dənə əsas ayə var, onu da oxuyaram Mücadələ surəsi. Və in taifatan minəl mu'minin iqtatalu fa aslihu beynəhuma. Möminlər bir-biri ilə müharibə elədilər, dava elədilər, onlar arasında islah yaradın, sülh yaradın. Kim mömin bir-birinə müharibə eləməz. Fəin bəqət ihdahuma aləl-uxra, biri gördünüz təcavüz edir o birisinə. Siz təcavüzkarla müharibə edin, savaşın. Fəqatilülleti təbiqətdə təfilə əmrillah. Siz o təcavüzkarla müharibə edin. Əli əleyhissalam oturub təcavüz ediblər. Haydəndir kimin tərəfinə keçməlisən? Qəbul eləmirsən, hiç Həzrət Əli əleyhissalam Allah tərəfindən seçilir. Qəbul etmə, xalq seçmişdir. Xalq seçmişdir, xəlifə bu idi. Məntiqə əsasında bundan yəndə itaat eləməlisiniz. Və bunun əleyhinə çıxanlarla müharibə aparmalısınız. İbn Abbas da bunu dedi Abdullah ibn Zübeyrə. Dedi Abdullah ibn Zübeyr. Ya biz möminik ya kafir. Əuzubillah. Əgər möminsən, niyə bizlə müharibə elədiniz? Əgər kafir isə, niyə qaçdınız qabağımızda? Kafirin qabağında ki, qaçmaz var. Kafir idi, axıra qədər müharibə eləməli. Niyə qaçdınız? Mömin idi, niyə müharibə edirdiniz? Ya eyyəllezine amən, la yəsfər qavmun min qavmin. Möminlər bir-birini məsxərə eləməyin. Məsxərə edirdilər bəziləri. Bu mehribançılıqdır məsxərə etmə. Birini lağa qoyursan abi. Bu mehribançılıq əlamətidir. Və la tənəbəzü bil-əlqab. Və la təlmizü ənfusakum. Bir-birinizin eybini axtarmayın. Ancaq eyb axtarırdı bəziləri bir-birinə. Veylun likulli huməzətin luməzə. Vay olsun eyb axtarana Allah təala deyildi. Veylun likulli huməzətin luməzə. Eyb axtarırdılar. Hakim müstədrəkdə gətirib 4 səhabə gəldilər Peyğəmbərin yanına. Özlərinə söz verdilər, danışdılar aralarında ki, Peyğəmbərin yanına bir-bir gedib biz Əli əleyhissalamı təhkir edərik. Hakim müstədrəkdə gətirib bunu. Biri geldi Peyğəmbərin yanına dedi, Əli belədir, Əli belədir, Əli belədir. Peyğəmbər dedi, qısardın söhbəti, xoş gəldin. Çıxdı getdi. İkincisi gəldi. Çox narahatı Peyğəmbər. Sahabə deyir, mən də oturub baxıram. Adım deyə adımdadır. Səhv eləmirəmsə Bərraid Nazibi nəql edir bunu. Dördüncüsü artıq deyəndə Peyğəmbər deyir, mə turiduna min Əliyin. İstəyirsiniz Əli əleyhissalamla. Əliyyun vəliyyü kullu müminin ba'di. Əli bütün möminlərin rəhbəridir məndən sonra. Bütün möminlərin vəlisidir məndən sonra. Nə istəyirsiniz axı? Başqa bir sözündə deyir ki, limə tənqusuna min Əliyyin. Başqa bir yerdə biri gəlib şikayət edir. Niyə nöqsan axtarırsınız Əli əleyhissalamda? Bu məhəbbətdir Əli əleyhissalama. Budur mehribançılıq. Bir-birinə kafir deyirlər sahabələr vardı. Ayşə dedi Osman haqqında. Uqtulu nəsəm fəynəhu kəfər. Bu türkünü öldürün, kafir olub. Türkünü öldürün deyir. Ya da Yahudi mollasına dedilər nəsə.
Və Əli əleyhissalam şəhid olandan sonra maaşı eşitdi, səcdə şükür elədi. Budur mehribançılıq. Osmanı o cür qıtlə yetirdilər. Qoymadılar qəbristanlıqda dəfn eləyərlər müsəlman qabı. Getdilər yalnız qəbristanlıqda dəfn eləyərlər. Hazreti İmam Həsəni qoymadılar dəfn eləyərlər Peyğəmbərin yanına. O qədər zülmlər olur sahabələrin arasında özünə. Bunlar hansı mehribançılıqdan danışırlar? Hələ mümin bir sahabə, Əli əleyhissalam Ayşəni tutandan sonra ondan bir əsir kimi davranmadı. Bəli, budur. Ruhamau beynəhum. Və izə xatabahumul cahiluna qalu salama. Allah deyir, mənim bəndələrim və ibadur rəhmən əlləzinə yəmşunə aləl ardı havunən. Mənim bəndələrim təvazükar olanlar. Və izə xatabahumul cahilun, cahillər onlara pis xitab edəndə, hörmətsizlik edəndə qalu salama. Selamun aleyküm. Salam deyəndə yəni dildə yox ha. Əməldə sülh əminəmanlıq olaraq bəxş edərlər. Görmürük bunların həyatında bu ruhamau beynəhum. Əbu Zəri Rəbəzəyi sürgün elədilər. Əbu Zərin Rəbəzənin ən çox acılı getdiyi Rəbəzə idi. Öz ana vətəni idi, ora sürgün elədilər. Peyğəmbər demişdi, tək yaşayacaqsan, Tə'işu vahdən və təmutu vahdən. Tək yaşayacaqsan, tək öləcəksən. Sürgün elədilər. Abdullah ibn Məs'udu hədis deyirdi, nəql eləyirdi. Həbs elədilər. Malik ibn Nüveyrəni qətlə yetirirlər və üzr istəyirəm, namusuna da təcavüz edirlər. Budur mehribançılıq. Sonra da deyirlər, o mürtəddidir. Bunu kim eləyib də? O günlər qardaşlardan birinə deyirəm, Məhəmməd ibn Əbu Bəkir. Əbu Bəkirin oğlu Məhəmməd, Əli əleyhissalamın evində böyüyü tərbəsi altında. Osmanın ölümündə birbaşa bilavasitə Əli olub. Deyir, o öldürməyim ki, onun saqqalından tutmuşdu. Qardaş deyir, Əlizinə qardaş. Öldürməyim ki, onun saqqalından tutmuşdu. Mehribançılıq edilmiş də bu. Neçə gün mühasirədə saxladılar. Bunlar mümkün deyilsən deyəsən, ruhama o beynəhum, bunlar mehribançılıqdır. Salavat Peyğəmbər və Ali Peyğəmbər. Mən Peyğəmbərlə düşmənçiliklərindən bir neçə ayədən istəyirəm şərh edeyim. Peyğəmbərlə necə bunlar düşmən edilir? Sahabələr vardı, Peyğəmbərlə düşməndirlər. O Ayşə məsələsində dedilər, Ayşə nauzubillah pis hadisəni ona nisbət verdilər, bu Peyğəmbərə görə idi. İşlər Peyğəmbərin şəxsiyyətini sındırarlar. Ayşənin işləri yox idi. Peyğəmbərin zövcəsi olduğu üçün bu səhnəni arzuladılar. Ki Peyğəmbərin avrı getsin. Peyğəmbərin zövcəsi, baxın, Peyğəmbər öz ailəsinə böyünə eləyə bilmir. Peyğəmbərin cismini terror eləyə bilmədilər, istədilər şəxsiyyətini terror eləyərlər. Allah da ayın azələdə belə şey yoxdur. Siz niyə yalan danışırsınız? Quran-ı Kərimin adətidir, haqda müdafiə eləyir. İki müsəlman, bir də Yahudi. Oğurluq eləyirlər iki müsəlman, tökürlər Yahudinin boynuna. Gəlirlər Peyğəmbər yanına, ya Rasulallah. Yahudi oğurluq eləyir, biz də şahidik. Qaydaya əsasında Peyğəmbər müsəlmanların lehinə hüküm verməlidir. Ayə nazil olur, 105-ci ayə. Deməməlidir, qeybi Peyğəmbər, amma burada deyir. Deyir Peyğəmbər, burada səhnə düzəldirlər. Burada Yahudinin günahı yoxdur. Peyğəmbər şahidlərlə hökm edilir dünyada. Qeybi elmi ilə hökm etməməlidir. Amma burada Allah təala ayə nazil edir. 105-ci ayə Nisa surəsində. Haqdan müdafiə edir. Quranın bu məntiqi Yahudi olur, kim olursa olsun. Düzü batildir. Amma bu da haqdır. Ayşə bu məsələdə haqq idi. Bu məsələ olmamışdı. Peyğəmbərin şəxsiyyətini terror etmək üçün deyirdilər bunu. Allah təala müdafiə elədi. Bu da mı mehribançılıq Peyğəmbərdən? Və başqa hadisələr Peyğəmbərə deyirlər, biz səndən oynayırıq. Fələin səəltəhum lə yəqulun ennəmə kunə nəxudu və nələhab.
Sorsan onlarda deyirlər bizim peşəmiz yalnızdır, səndən oynayırıq. Bu ayələri oxumuşam bir neçə yerdə. Səndən təşəkkür edirəm. Peyğəmbərə deyirlər sən ədalətli ol canım. Və sairə ilahı Tövbə surəsində doludur bu ayələr. Bu ikinci sifət. Bu şəxsiyyətlərdir. Üçüncü, tərahum rukka'an succədən yabtağuna falla minallahi və ridvana. Üçüncü budur ki, siz bunları səcdə ruku alında həmişə görəsiniz. Tərahum, həmişə onlar səcdə ruku alındadılar. Yabtağuna falla minallahi və ridvana. Allah'tan fəzilət istəyərlər və rizvan istəyərlər ki, əhəmiyyətli sözdür. Rizvan yəni Allah'ın razılığı. Yalnız Allah'ın razılığını kəsb etmək üçün iş görərlər. Qənimət kəsb etmək üçün yox. Müharibə gəlməzdir. Çoxlar müharibə gedirdi, qənimət kəsb etmək üçün. Allah'ın razılığını kəsb etmək üçün iş görərlər. Birincisi fəzilət dalayacaqlar. Sizlər fəzilət sahibi olarlar. Salavat Peyğəmbər və Ali Peyğəmbər. Ənfal surəsində Allah Teala buyur, siz Bədir döyüşünə getdiniz. Bədir döyüşündə 313 nəfərdə çox azdı müsəlmanlar. Bədir döyüşü olub hicrətin əvvəllərində. Neçə il Peyğəmbər təbliğat aparıb 300-dən biraz çox adam var. Onun da bir qismi nə gündədir? Müharibəyə gəliblər. Allah Teala buyurur ki: "Və iz ya'idukumullah ihtatta'ifatayn anna lakum." Allah vədə vermişdi iki şeyi sizə. Onlardan biri sizə veriləcək. Ya müharibə ilə üzləşəcəksiniz, ya da o karvanı qarət edərsiniz. Karvanı əlinə keçirərsiniz. Bir karvan vardı, yoldan gəlirdi. Peyğəmbər dedilər, Məkkədə bizim mal dövlətimizi müsadirə ediblər. Siz də alın, onların karvan qabağını alın, götürün. Büyük dəstə sahabə də ona görə gəlmişdi. Amma və təvədduna, Allah iki dənə vədə vermişdi. Ya budur ya müharibə. Və təvədduna ənə qeyrə zəti şəvkəti təkunu lakum. Amma siz təvəddunu çox istəyirdiniz. Karvanı əldə edəsiniz, müharibəni yox. Müharibəni üzləşməyəsiniz. Siz müharibəyə görə yox, karvana görə çıxmışdınız səfərə. Bu bir. Çox sahabələr vardı, qənimət üçün gəlirdilər. İkincisi də Allah buyurdular, onlar fəzilət dalayacaqlar. Fəzilət Allah Teala Quranda buyurur: "Ya eyyuhellezine amenu men yertedde minkum an dinihi." Kim mürtədd olsa, dinindən qayıtsa, onlar cəhənnəmliydilər. Onlar mürtəddə dinindən qayıdıb. Amma Allah Teala bir dəstə gətirən bu sifətləri olar. فَسَوْفَ يَأْتِي اللَّهُ بِقَوْمٍ يُحِبُّهُمْ وَيُحِبُّونَهُ أَذِلَّةٍ عَلَى الْمُؤْمِنِينَ. Bir dəstə gələcək, bir qrupa gələcək. Allah da onları sevir, onlar da Allahı sevirlər. أَذِلَّةٍ عَلَى الْمُؤْمِنِينَ. Möminlər müqabilində təvazökardırlar. أَعِزَّةٍ عَلَى الْكَافِرِينَ. Kafirlər müqabilində vüqarlı, əzəmətlidirlər. Əyilməzlər. وَلَا يَخَافُونَ لَوْمَةَ لَائِمٍ. Heç bir danlaq vuranın danlağından qorxmazlar. Zəlkə fəzlullah yu'tihi men yeşâ. Bu Allahın fəzlidir. Kimə istəsə verər. Fəzl budur. İnsan, fəzilət budur. İnsan Allah düşmən qabağında düşmən, dostu ilə dost və heç şeydən qorxmuyor, təbliğ eləyə Allahın dininin qabağa aparar. Bu fəzilətdir. Yabtağuna fadlan minallahi və ridvana. Bunlar həm Allahın razılığını əldə etmək istəyirlər, həm də özlərini fəzilət istəyirlər Allahdan. Onlar fəzilət dalayacaqlar. Onlar hum dərəcatın Quran deyir. Bunlar üçün dərəcə yoxdur, onlar özləri dərəcə olmaq istəyirlər. Bu insanları həmişə rükuda, səcdədə görərsən. Rukkən, süccədən, yabtağuna, Allah bizi fəzilət sahibi ilə və Allahın rızasını əldə etmək. Qənimət üçün çıxmazlar müharibəyə. Allahın rızası nədir odur? Bu, amma görürük ki, Peyğəmbər ətrafında namaz qılanlar belə deyirlər. Yuraunən nas.
Və la yazkurunallah illa qalila. O ayədə 142-də Allah Teala buyurur: İnnel munafiqina yukhadi'unallah. Və huve khadi'uhum. Və izə qamu ilə salat qamu kusala yura'unan nasa. Və la yazkurunallah illa qalila. Bunlar namaz kılırlar. Cemaatın gözündən pərdə asmaq üçün. Cemaata görə, riyaya görə. Cemaat üçün bunlar namaz kılırlar. Yura'unan nas. Və la yazkurunallah illa qalila. Çox az zaman Allah zikr edirlər. O da cemaata görə. O da cemaata görə edirlər. Ki cemaat üçün namaz kılır. Cemaat üçün oruç tutur. Cihada gedir. Allah'a görə yox. Allah'ın rızasına görə yox. Simâhu fî vücûhihim min əsəri sucud. Simalarından səcdənin əlamətləri aydındır. Adam üzlərinə baxar, görür ki, bunlar mömindirlər, bunlar namaz qılandırlar, bunlar ibadət sahibidirlər, bunlar mənəvi insandırlar. Mənəvi insan gedib kimisi boynunu kəsmək istəməz ki, şəxsi marağı ona əhəmiyyətli deyil. Təlhəzzübir gəlib Əli Əleyhisselamla müharibə eləyir. Sən niyə mənə vəzifə vermirsən? Nə qədər vəzifə pərəstdirlər bunlar? Müharibə eləyir, niyə mənə vəzifə vermirsən? Budur rizan, budur razılıq, Allahın rızayətini istəyir. Budur Peyğəmbər kənarında olan insan Allahın düşməninlə düşmən, dostuyla dostuyla. Niyə bu ayələr təhrif edirsiniz? Niyə ayələrə elə məna verirsiniz? Allah Teala onu istəmir. Allah Teala başqa şey demək istəyir. İnşallah ayənin sonu var. Ayənin sonunda bir əhəmiyyətli məqam Allah toxunur. O da yalnız bir dəstə ilə üst-üstə düşür. Bu ayənin sonu elə Allah Teala gətirib başqa ayələrlə təfsir olunur. Şu Əhl-i Beytə. Əhl-i Beytə ətrafında olanlara. İnşallah bir gələn söhbətimizdə bu haqqda Allahın köməyi ilə danışarıq. Pərverdigara Qur'andan, Əhl-i Beytdən bizi bir anda ayrı salmır. İlahi Pərverdigara Qur'an marifindən, İslam marifindən, Əhl-i Beyt marifindən bizi bir nəsib eyləmə. İlahi Pərverdigara Qur'anı düzgün məna təfsir edənlərdən bizi qərar versin. Pərverdigara Əhl-i Beyt düşmənlərini hidayət olmaması məhvü nabud eyləyin. Pərverdigara ağamın, İmam Zaman ağanın zuhurunu təcil eyləsin. Bizi onun həqiqi əskərlərindən, yarın sarından qərar versin. Esselamu aleykum və rəhmətullahi və barakatuhu.